Başlayaq. Başladıq. Qadınlar maraqlıdır. Məşhurlar fərqlidir. Biz isə həm maraqlı, həm də fərqliyik. Evdə, yolda, qonaqda, harda olursansa ol, istirahət et. Bizə qoşul. Həmişə istirahətdə. Dinləyicilər, artıq verilişimizin növbəti 3-cü saatındayıq və bu saatımızın çox sevilən bir qonağı var. Onu da qeyd eləmək istəyirəm ki, o qonağımızı studiyamızda görməyinizə ehtiyac yoxdur. Ona görə ki, bəzən biz düşünürük ki, ay, keşkə bir elə bir fürsət olsa, qonağımızı sizə həm də göstərə bilsək imkanlarını, amma şəhərin hansı tərəfinə biraz çox boylansaz, onu görə bilərsiniz. Bugünümüzün ən gözəl reklam üzlərindən biri, ən çox sevilən jönlərdən biri Ruslan Sabirlidən söhbət gedir və biz də çağırmışıq ki, son işlərindən xəbərimiz olsun. Çünki, necə deyərlər, biz aqlı olmuşuq o piyada, tapa bilmirik, çata bilmirik, çağıra bilmirik studiyamıza, axır ki, gəlib ölkəmizə. Çıxdı, biz də qonaq çağırdıq onu. Ruslan, xoş gəlmişsiniz, həmişə siz gələrsiniz. Çox sağ olun, Zümrüd xanım. Təşəkkür edirəm dəvətinizə görə. Elə açıqcası, mən də tamaşaçılar üçün çox darıxmışam. Bilirsiniz ki, mən Azərbaycanda yox idim bir müddət. Düzdür, periodik olsa da gəlsəm də. Bəli, amma belə bir imkanlardan maksimum istifadə edirəm ki, tamaşaçılarla ünsiyyətdə olum. Və yeri gəlmişkən, mən artıq müəyyən müddət sizin studiyada olmadığım üçün bu yeni studiyanızda mübarəkdir, təbrik edirəm. Əslində, burada yeni deyil, rahatdır. Artıq bir ildən çoxdur. Bilirəm də, bacı, bilirəm. Amma sizən burada olmadığım üçün tapa bilmək. Mənim üçün yenidir. Bəyəndiniz mi studiyamızı? Bəli. Gələn doğrudan hər kəsə həm gözləmə otağımız çox gözəl, həm rejissor otaqlarımız, həm bax buradakı otaqlarımız. Çox gözəl, çaya yazın. Da qonaq elədilər, darıxmağa qoymadılar. Aha. Çox sağ olsun. Ruslan, necəsiz, nə var, nə yox? Onu da qeyd edim ki, bilirsiniz ki, reklama girir, ona görə deyə bilmirik ki, nəyin reklamına çəkilirsiniz, amma uşaqların ən çox sevdiyi və düşünürəm ki, çox valideynlər sizə çox dua eləyir. Sizin o çəkildiyiniz reklam var ha, qızla danışırsınız telefonda. Adını çəkməyin. Uşaqlar belə baxırlar. Yeməklərini falan yeyirəm. Bəli, bildim hansı reklamdan gedir söhbət. Özü belə müasir zamanəmizə uyğun bir reklamdır. Çox sağ olsun onu çəkən production, adını demirəm reklamamızın. Amma o qızın ki, oğlanı elə bir üzr istəmək ifadəmə görə atış gəlməyi ki, bir semiç. Aha. Bir məhsula, yeməyə ki, dəyişir oğlanı. Bu doğrudan da müasir günümüzdə belə şeylərə çox rast gəlirik. Yo, əslində o reklamdır, elə şey var. Heç kim sizi heç nəyə dəyişməz, narahat olmayın. Belə ürəyiniz... Ümid eləyirəm ki, tamaşaçılarım mənə heç vaxt dəyişməyəcəklər. Dəyişməyəcəklər, narahat olmayın. Çünki onu da qeyd edeyim ki, sosial şəbəkələrdə sizi izləyənlər onsuz da bilirlər. İzləməyənlər də bilsinlər. Instagramda varsınız yəqin ki. Instagramda varam, Facebookda varam. Neçə nəfər var izləyiciniz? Mən niyə izləmirəm görə? baxmayıb, bilmir. Yox, mütləq izləyəcəm. Müəyyən qədər var. Mən o sayla lovğalanmaq xoşlayan insan deyiləm. Müəyyən qədər var, amma daha çox artmağını istəyirəm. Ruslan, bu dəqiqə trenddir. Dünya məşhurları bu dəqiqə onunla gündəmə gəlir. Necə yəni lovğalanmaq? Mən dünya məşhuru deyiləm də, inşallah.
Hollywood'da, Türkiye'de bir yaxşı layihələr olsa, onda belki mən də başlayaram. Var mı elə bir fikir, Ruslan? Bilirik ki, ölkəmizdə doğrudan da seriallarda ən çox sevilən aktyorlardan birisiniz. Çox sağ olun, təşəkkür edirəm. Onu deyim ki, elə lovğalanmamağınız, o sayla lovğalanmaq olar, eybi yoxdur. Amma lovğa olmadığınızı da hamımız çox yaxşı bilirik. Biz aparıcılar bu baxımdan belə şanslıyıq. İnsanları, məsələn, bəzi insanlar var, ha, başqa məsələn verilişlərdə izləyirik, belə səmimi, sadə, göz yaxşı falan. Amma biz onları tanıyırıq deyə çoxuna bəzən də belə gülüb keçirəm ki, heç o deyil. Bu nə idi belə? Amma doğrudan da dinləyicilərimizə qeyd eləmək istəyirəm ki, səmimi, mehriban tamaşaçılarına, onu sevənlərə dəyər verən, həmişə onlardan ünsiyyətdə olmağı sevən aktyorlardan biridir Ruslan Sabirli və bircə dəfə onunla ünsiyyət yetər ki, o qədər təmiz qəlbi, ürəyi var ki, insan onu ailə üzvü kimi sevir. Belə yadlaşmırsınız. Yəni, artıq bir də gələn dəfə çağırıram falan. Həmişə istəyirik ki, maraqlanaq, nə oldu, nələr oldu. Və çox paxıllıq çəkdim son şəkillərinizdən birinə yazmışdım orada. Vaxtdan ki, Kavidze ilə. Bəli, onun o məşhur mahnısı var. Düşünürəm ki, onu bilməyən yoxdur. O mənim yaşım, mənim daxiliyimdir, mənim zənginliyimdir. O mahnıdan söhbət gedir. Mən o mahnı və o insan doğrudan da çox dəyərli bir insandır. Amma mənim isə bilirsiniz hansı mahnısından xoşum gəlir? Bilmirəm deyil. What is razgavor? Aha. Çox gözəl mahnıdır. Bəli, bəli. Tapıb qoya bilsəz çox gözəl olar. Bəli, çox gözəl. Çox sözləri olduqca dərin mənalı və sizin o fəlsəfi xarakterinizə uyğun bir mahnıdır. Təşəkkür edirəm, çox sağ ol. Ruslan, necə oldu bax bu görüş? İstəyirəm ki, bunu da deyim, nələr elədiniz? Xeyli müddətdir ki, oradasınız və oranın tanımış aktyorları ilə, tanımış simaları ilə işləriniz var. Nə işləri var? Reklama girməyənlərin hamısını deyin, xahiş edirəm. ora dedik, amma verilişin əvvəldə demədik ki, Gürcüstandayam müəyyən müddətdir, Tiflis şəhərindəyəm, bəli. Orada müəyyən tanınmış insanlarla dostluq əlaqələri yaranıb var. Misal üçün məşhur aktrisa İya Farulava. Təəssüf ki, Azərbaycanca başa düşmür, yoxsa ona salamlarımı çatdırardım. Avroviziya müsabiqəsində Gürcüstanı 2012-ci ildə səhv eləmirsə, I'm a Joker mahnısı ilə təmsil edən Andri Coxadze ilə dostluq münasibətlərim var. Yəni, o mühitdə çoxdur artıq əlaqələrim. İnşallah ki, bəlkə Gürcü kinematografiyasında da nələrsə belə bir planlar var mı? Bilirsiniz, bir aktyor üçün və rejissor yönlü aktyor üçün həmişə planda nəsə var, nəsə yenilik istəyir, nəsə yaxşı bir ssenari istəyir, yaxşı bir ideya, yaxşı bir rol bəkləntiləri türklər demişkən həmişə olur. Təbii ki, məndə də var. Amma o ki, qaldı vaxtdan ki, Kabidze ilə olan görüşə. Bu görüşdə də fonumuzda da onun ifası gedir. Elə o oxuya-oxuya biz də danışaq söhbəti. Kikabidze ilə görüş də dostlarımın sayəsində oldu. Deməli, belə bir layihə hazırlanır. Bilmirəm, indi bu layihəni açıqlayacağım deyə məni öldürəcəklər həmin dostlarım, yoxsa yox. İnşallah ki, eşitmirlər, başa düşmürlər. İnşallah ki, baxmırlar, dinləmirlər verilişi. Deməli, Gürcüstan Azərbaycan fotoqrafın gözü ilə və Azərbaycan Gürcü fotoqrafın gözü ilə. Belə bir layihədir. Və bizim fotoqrafda dostumuz Şahin bəy gəlmişdi Tiflisə. Gürcüstandan, Tiflisdən olan şəkillər, fotolar hazırlayır. Və orada müəyyən tanınmış insanların da fotoları yer alacaq. Və həmçinin də Gürcüstandan fotoqraf gələcək Azərbaycana. Hər ikisi dostumdur, Tamar xanımdır. Və bu layihə çərçivəsində getdik, həm tanış olduq, həm ünsiyyətdə olduq. Yeri gəlmişkən, vaxtdan ki, Kabidze də Ukraynadan yenicə qayıtmışdı, biz haqladıq onu istirahət zonasında. Ukraynada ilin adamı səhv eləmirəmsə, belə bir titul verdilər. İnanırsınız, necə pozitiv, açıq, yüngül, auralı bir insandır, yaşına baxmayaraq. Biz sizə elə gəldimmi bax onu görəndən sonra? Çünki məsələn mən də izləyirəm o məşhur müəyyən yaş həddi olan, düzdür belə bir fikir var, deyir ki, 70 yaş insan həyatının, insan gəncliyinin ən kamil vaxtıdır. Yəni 70 yaş gəncliyin kamil dövrü hesab olunur. Yəni artıq insan müdrikləşir və o yaşda insanlar və müəyyən mənada sözünü demiş insanlar var ki, onları izləyirik və düşünürsünüzmü ki, biz tez yaşlanırıq?
Məsələn 28-30 yaşımızda bəzən bizə də gəlir ki, artıq həyat yaralı yerimə toxuma, mən də hesab edirəm. Bəzən, aha. Doğrudan bilirsiniz, müasir bir dövrümüzdə elə bir günə gəlib çatmışıq ki, doğrudan insanın ümumiyyətlə qocalma prosesi biraz sürətlənib. Həm fikirlər var, maddi problemlər var, nə bilim, kiminsə mənəvi problemləri var. Və bu öhdəliklərimiz var. Bu öhdəlikləri yerinə yetirmək və tutalım ki, əvvəllər əgər primitiv olaraq kəndlərdə əkib becərirdiksə, indi şəhərlərə gəlib meqapolislərdə elə bir vəzifələr, elə bir icraatlar düşünmüşük ki, indi o yüklərin altına girib, indi çıxa bilmirik orada və o yüklərin altında da qocalırıq, əzilirik. Yəni, bugün də təəssüf ki, belə alınır. Ruslan, vaxtdan o cür böyük insanla danışmışsan, sənətkarla danışmışsan və bilirsən ki, təəssüratlarını mən təxmin edirəm nə böyük təəssüratlarım var. Amma düşünürəm ki, bax, onun da həyatına baxanda görürük ki, nə qədər böyük çətinliklərdən gəlib. Əslində, biraz da bəhanədir. Biz qocalmağa da yer axtarırıq, ha. Yəni, onun həyatına baxanda görürsən ki, bu cür uşaq təbiətli, bu cür qocalmamış sözün yaxşı mənasında gənc ruhlu qalmağının səbəbi heç də əziyyətlərinin azalması deyil. Əgər əziyyətlərə baxsan, gərək o daha yaşlı olar, elə deyilmi? Təsəvvür eləyirsiniz, deməli, biz onunla görüşə gedəndə o Kaxeti deyilən ərazi var, orada dağın başında bir göl var. Çox iri bir göldür. Ora elə girərkən belə bir mənzərə, yəqin fotolardan hiss elədiniz o mənzərəni. Və gördük sözünüzü uzaqdan Kikabizyanı gördüm, başqa heç nə görə bilmədim. Arxa fon görünmədim. Görünmədim. Yaxşı ki, yanında məni görmüşsünüz, bilmişsiniz ki, mənəm şəkil çəkdim. Yo, onu gördüm. Deməli, gördük uzaqdan ki, oturub kiçik belə stulda balıq tutur. Necə bir gözəl mənzərə. Uzaqdan o fotoları çəkmişim. Mən paylaşmamışam, fotoqrafımızda var o şəkillər. Sərgi üçün hazırladır. Çox gözəl. Bizi gördü, əlini qaldırdı, bir əl salladı bizə, yaxınlaşdıq. Deyirəm də, o yaşına baxmayaraq, belə biraz da pis çıxmasın, ayaq üstə güclə dururdu, belə bir zəiflik var elə bir ki. Əlbəttə ki, bəli, yaşına əlaqədar. Amma o dərəcədə pozitiv işıq saçırdı adam. Deyirəm ki, bəs özü də onlarda Vaxtang adı ilə yox, onu Buba tanıyırlar. Buba Kikabidze. Amma Buba deyir, mən də birinci dəfə də işitirəm Buba'da. Mən dedilər, gedək Buba'nın yanına, Buba məşhur, sən tanış olmaq istəmirsən. Nəcəm, deyirəm, Buba kimdir? Kikabidze. Hansı mən bir nənə Kikabidze tanırım, o da Vaxtangdır. Buba kimdir? Elə odur da. Sadəcə o Gürcüstanda onu Buba kimi tanıyırlar. Aha. Buba Kikabidze. Görüşdü, elədi, bizi qarşıladı. Deyirəm ki, bəs yəni məşhurluqdan söz düşdü belə o həyat yolundan. Deyirəm ki, insan deməli son efirdə olmaya, oxumaya, heç yerə çıxmaya və xalq onu yenə sevə, həmin kütlə onu dəyişməyə, xəyanət eləməyə, yenə də onu sevməyə davam elə. Bu böyük bir hiss olmalıdır da. Deyirəm ki, mən də istəyərdim ki, ən az bir sizi sevən qədərin bir yarısı qədər də məni sevənlər olsun. İnanırsınız, nə lovğalanmadı, nə bir sadəcə gülümsədi, qismət olar. Yəni ki, o məqamda bəlkə də başqa insan olsaydı bir lovğalanacaqdı ki, mən onu əziyyətimlə belə elədim, belə heç onda bir kəlmədə çox bəli, o sevgi olmazdı. Çox deyirəm, çox maraqlı insandır. Onunla olan o söhbətdə biz ardaca bir 2-3 saatlıq görüşümüz oldu. Hiss eləmədik necə keçdi o anlar, necə tez bitdi. Əslində bitmirdi, biz geri qayıtmalıydıq. Bizim səbəbimiz, biz otursaydıq bəlkə səhərə kimi bizlə oturacaqdı. Çox gözəl təəssüratlar oldu. İndi film olacaq. Ona qeyd edeyim, əziz dostlar, sualımı unutmayın, zəhmət olmasa. Çox olduğu üçün Gürcüstanda, arada bir tez bir zamanda Gürcüstanda toya falan mı gedəcək deyə bir keçirdim ağlımdan, açıq etiraf edeyim. Dedim, bəlkə başqa bir ürək qəlb işlərinə bağlı ora getmişsiniz. Sonra bildim ki, yalancılıq işləridir. Yoxsa varmı, paraleldir mi? İstəyirəm ki... Yox, mənim Gürcüstanda elə bir işlərim yoxdur. Sadəcə sırf işlə bağlı getmişəm. Yaxşı, sevindim əslində, çünki burada olsun. Mənim tamaşaçılarım qoyun rahat olsunlar. Deməli, kimdənsə şəklimi paylaşmışdım. Bir qız altında kommentar yazıb ki,
Ruslan siz bir yerdəsiz, yoxsa Ruslan bu sizin sevgilinizdirmi? Mən də özü də axşam vaxtları mən dedim, "Xeyr, rahat yatın." Hamı gülməkdən ölmüşdü o kommentariyə baxanda. Yəni qoyun rahat olsunlar. Yəni Gürcüstanda ürək işlərlə bağlı deyiləm, işlə sırf işlə bağlıyam bəli. İşlə bağlıdır. Orada da reklam təklifləri falan almısınızmı? Səhv etmirəmsə var idi nəsə elə bir şey, yoxsa yox, Zümrüd, hələ ki, yəni o hissəyə vaxt qalmır, həm də reklam hissəsinə yox, mən istəyirəm orada kino ilə bağlı bir layihə olsun. Açığını deyəcəm, çəkildiyim sənə inanıram serialını, istəyirəm Gürcü dilində Gürcüstan populyar kanallarından birində efirə verək. Hal-hazırda danışıqlar gedir və orada yaşayan azərbaycanlıların bir qismi baxıblar. İnanırsınız, Gürcüstanda akaz mənə tanıdılar. Aha. Hətta yaxınlarda bir restorana girmişdim. Oturmuşam, axırda restoran sahibi deyir ki, qardaş, bağışda tanımamışam səni. Qardaşım gəlib indi deyir ki, bəs bu Ruslan Sabirlidir. Bəs hə, sənə inanıram serialından. Şəkil çəkdirmişik, paylaşmışam. Buradan da salamlayıram onları, əgər dinləyirlərsə. Əlbəttə ki, bilirsiniz. Yəni, tanıyanlar orada ki, hansılar ki... Sputnik antenaları vasitəsilə baxılı, onlar baxırdılar, amma istəyirəm sənə inanıram serialı Gürcü dilində də Gürcüstan kanallarında geçsin. Çünki indi hal-hazırda onlarda türk serialları efirdədir və niyə də Azərbaycan serialı olmasın? Niyə də olmasın? Doğrudan da belədir. Həm də ki, təkcə orada yaşayan azərbaycanlılar deyil, həm də başqa millətlər də elə tanısınlar. Bəli, baxsınlar, tanısınlar. Bundan sonra həm də təkliflər də yəqin ki, daha da çox olur. İnşallah ki, ümid edirəm. Necə bir məsələn təklif istəyərdiniz olsun? Məsələn, hansı yəqin ki, elə hər təkliflə də razılaşmazsınız, elə deyilmi? Ha, bəli, Zümrüd, tanıyırsınız da məni də. Mən yaman kaprizli insanım bu deyil cəhət. Əslində, bunu zarafatla deyir. Heç deyil. Yox, amma iş barəsində kaprizliyəm həqiqətən. Bilirsiniz, hər gələn ssenariyini də qəbul edə bilmirəm. Yəni, mən inanmalıyam ki, o ssenari doğrudan maraqlıdır. Doğrudan tamaşaçılar üçün maraqlı olacaq və belə deyim, inciməsin heç kim məndən, heç bir ssenari heç bir, yəni səviyyəli bir iş ortalığa Əlbəttə çıxacaq. Ki. Buna inanandan sonra yəni rolu da yarada biləcəmsə razılaşıram. Belə. Burada necə, yəni artıq dönüşünüz belə deyim, həmişəlidir, yoxsa yenə qayıdacaqsınız, yoxsa necə? Yox, bilirsiniz, hələ ki işlərim Tiflisdə bitməyib, amma mütəmadi gəlib gedirəm. Sağ olsunlar, bu dəfə gələndə elə verilişlər çağırırlar qonaq, digər kanallar və sizin kanalı inşallah ki, bu da mənim üçün bir şansdır ki, tamaşaçımla tamaşaçılarımla ünsiyyətdə olun. Əlbəttə ki. Facebookdan kənar. Əlbəttə ki. Bir də Ruslan, nə soruşmaq istəyirəm? Məsələn, burada da yəqin ki, istəyərsiniz yeni bir iş olsun. Çünki artıq xeyli müddət keçib üstündən son işlərinizdən və düşünürəm ki, təkcə siz yox, həm də tamaşaçı da bunu istəyir. Çünki belə baxanda çox sevilən aktyorlarımız var, sevilən aktrisalarımız var, amma siz də, məsələn, o baş qəhrəmanlardansınız ki, neçə vaxt keçsə də, neçə, nə qədər keçib sənə inanıramdan sonra? Bir il var artıq. Artıq bir ildən bir il də çoxdur bəlkə. Amma, məsələn, insanlar gözləyir, istəyir sizin yeni bir rolunuz və açıq etiraf edim ki, yenə də jön kimi istəyir, birinci rol kimi istəyir. Çünki yazanlar görə, məsələn, mən qeyd elədim, bilirsiniz ki, Instagramdakı Ruslan Sabirli gələcək falan öz səhifəmizdə. Hamı deyir ki, biz yeni rollar istəyirik, baş qəhrəman falan bir çox aktyorlara, bir çox məsələn həm qonşu Türkiyədən, həm Avropa aktyorlarına bənzədənlər var. Hətta orada müqayisə edirlər ki, xeyr, bizim Ruslan məsələn ondan daha yaxşı oynayır, daha məsələn yəni tip olaraq daha yaxşıdır falan. Ona görə düşünürəm ki, siz də yəqin ki, dəyərləndirməlisiniz və bir artıq yeni bir şey olsun. Ərsəyə gəlsin. Elədir ki, var. Əslində, bunları bilmirdim. Bunları eşitmək sizdən çox xoş oldu. Təşəkkür edirəm tamaşaçıların sevgisinə görə. Əslində, onların sevgisi üçün çalışırıq da. Əlbəttə. Düzdür, maddiyat, o mənəvi, o qürur hissi bir kənara. Amma o tamaşaçıların ki, sevgisi olmasa, bizim deməli əməyimiz heç nədir. Ondan sonra gedək başqa bir işlə məşğul olaq, belə deyək. Amma o ki, qaldı, üzr istəyirəm, yeni layihəyə hal-hazırda bir ideya var, amma açıqlaya bilməyəcəm, təəssüf ki, çox, olsun sonra. Çox maraqlı bir mövzudadır. İnşallah ki, o layihə gerçəkləşsə, çox yaxşı bir serial ortalığa çıxacaq. İnşallah, inşallah. Çox keyfiyyətli bir serial ortalığa çıxacaq.
Və çox da artıq bir sevindirici şey dedim ki, məsələn bizim tanışlarımız var indi. Hamımız belə deyim, cəmi bir 7-8 kanalımız var da. Hamımız da bir-birimizi tanıyırıq. Rəfiqələrimiz hansısa serialı yazır və s. Məsələn mən deyən ki, sırası həmin dəqiqə qonşularımız, tanışlarımız başlayırlar zəng eləməyə. Nə olar falan seriyası necə olacaq? Çox baxılır. Bəzən bizə elə gəlir ki, seriallarımız baxılmır. Çox baxılır və inşallah bu sayı daha da çox olacaq, tamaşaçı sayı daha da çox olacaq və seriallarımız da özünüz də fərqindəsiniz, günü-gündən daha yaxşı, daha modern səviyyədə çəkilir. Bəli, bəli, tamamilə razıyam. Mən əvvəlki müsahibələrimdə bunu dəfələrlə təkrar edirdim. Artıq demirəm bu ifadəni, çünki təkrarçılıq çox olur. Yeni başlayanda deyirdim ki, biz hələ serial çəkməyin əlifbasını öyrənirik. Doğru, və A hərfindəyik. Hələ qarşıda bir 31 hərf də qalıb. Və o hərfi qutarandan sonra başlayacaq biz söz yazmağı öyrənməyə, sözü bitirəndən sonra cümlə yazmağı öyrənməyə. Yəni qarşıda hələ çox mərhələlərimiz var ki, hansılar ki keçməliyik ki, onun nəticəsində püxtələşək. Və bu bizdə belə deyil. İndi isə A hərfində deyilik, çox irəli getmişik. Bəli, inkişaf var. Ən azı bu kadrların rəngində də görsənir, səslərin keyfiyyətində də görünür. Düzdür. Birində yaxşını dediksə, amma aralarında müəyyən qədər keyfiyyətsizləri də var hələ də, amma normaldır. Bütün işləməliyik ki, qüsurlu-qüsurlu işləyə-işləyə qüsurumuzu düzəldəcəyik. Yəni ki, körpə uşaq da ayaq birdən-birə gəzmir, ayaq açmır. Durur, yıxılır, nə bilim, paltarını cırır. Ondan sonra mütəmadi olaraq iməkliyə-iməkliyə və ayağa qalxır bir insan kimi artıq gəzməyə bacarır. Bir də o vaxt daha yaxşı olacaq ki, bu işlər. Məsələn, bizdə bir düşüncə tərzi var. Bilməm, rejissorlardan qaynaqlanır bu, kimlərdən siz daha yaxşı bilərsiniz. Məsələn, bu serial çəkilirsə, fikirləşir ki, qoy, biraz dursun, sonra başqa bir seriala çəkilər falan. Amma artıq bu belə bir şey yoxdur. Məsələn, bir çox məşhur aktyorlar var ki, bir seriala çəkilir, hələ serial bitməmiş, artıq 2 seriya, 3 seriya qalıb, o birisi serialının reklamı başlayır fırlamağa. Bəli, bəli, hətta bəli. Bəzi başqa kanalda, eyni kanalda və s. Belə bir şey yoxdur, çünki insanlar həmin insan kimi, məsələn, kimsə sizi Ruslan Sabirli olaraq sevib, bəyənib izləmir ki serialınızda. Baş rol qəhrəmanın adı elə Həmidlə sevir və yaxud da ki Muradla sevir. Ona görə də əgər başqa olacaqsa, adınız Əli, bəli, məsələn, başqa nə olacaqsa, həmin tipdə sizi sevəcəklər. Murad kimi, Həmid kimi sevməyəcəklər ki. Bəli, bu, bayaq da danışdıq o barədə seriallar arasındakı fasilədən. Əslində, o fasiləni bir qədər mən özüm də təşəbbüskarıyam ki, çünki o müəyyən müddət keçməlidir ki, o Həmidi unutsunlar, məni başqa personaj kimi, bir Əli kimi, Vəli kimi qəbul edə bilsinlər, bilirsiniz. Bir cay bəsdir onun üçün. Yeni seriala keçəndə yenə Həmid. İnanırsınız, indi də bir də görürsünüz, səyahətə düşən maşın kapotunun üstündə uşaqlar Həmid yazıb qaçıblar da. Əslində, biraz belə hirslənən təhər olsam da, amma sevinirəm ki, yazıb, qaçsalar da yazıblar. Yəni, unudulmayıb Həmid, yəni sevirlər. Çox xoşdur əslində, gizlətməyəcəm. O adamlar var ki, yox, nə bilim, belə normal, amma həqiqətən mənə xoşdur, xoşlanıram bundan. Rejissorumuz nə deyir, Ruslan? Reklamların vaxtıdır. Reklamların vaxtıdır. Reklamlar dinləyə sonra Elqar Xəyaldan gözəl bir mahnı var. Ömrün illəri söyləsin, sonra söhbətimizi davam etdirərik. Edərik. Hər şey axır, hər şey dəyişir. Fəsillər dəyişir. Nəsillər dəyişir. İllər təzələnir. Bir gün biz doğulduq, inkişaf etdik. İndi yenilənmə zamanı gəldi. Dünyamızı daha əlvan rənglərə boyamaq istədik. Sopsan, dünya boyandıqca gözəldi. İctimai Radioda reklam. 430-85-25, 430-85-35.
Dəniz küləklə oynadı, vəhşi fələklə oynadı. Yaşıl çəməndə dalğalar, budaq çiçəklə oynadı. Dəniz o mavi gözlü qız, şaşdı tufanla oynadı. Ürəklə canla oynadı, coşdu içindən qaynadı. Sən də tufanla oynama, sən də tufanla oynama. Dəniz kimi coşma gülüm, ay gülüm. Coşub içindən qaynama, coşub içindən qaynama. Çox deyil bizi ömrün. Əziz
Əziz dostlar, həmişə istirahətə verilişi davam edir və artıq verilişimizin sonuncu saatındayıq. Qonaqlı qaralı verilişimiz oldu. Bugün maraqlı mövzumuza toxunduq. Mayda toy olar mı deyə sizdən soruşduq və 90% dinləyicilərimiz Ruslan belə qərara gəliblər ki, may elə ən gözəl toy vaxtıdır. Heç də o stereotiplərə inanmasınlar. Ay mayda toy olmaz falan və doğrudan da belə şeylərə artıq baxanlar yoxdur. Demək olar ki, nə yaxşı ki. Sonra Sənəm xanım oldu qonağımız, siz də eşitdiniz və çox Bəli. Gözəl şeirlərini, məhəbbət şeirlərini, vətənpərvərlik ruhunda olan şeirlərini bizimlə bölüşdü. İndi isə studiyamızın qonağı, çox sevilən aktyorumuz, reklamların ən gözəl siması, bəylərin, xanımların, gənc nəslin və nəinki gənc nəslin, elə böyüklərimizin də oğlum deyə sarıldığı və sizi çox sevdiyi və çox sevdiyi Ruslan Sabirli qonağımızdır. Ayağının tozu ilə o burada gəldi. Biz də çağırdıq. Çox sağ olsun. Xətrimizə dəymədi. Elə təriflədiniz ki, lap utandım mən. Yox, Allah eləməsin. Doğrudan da. Həm də ona görə tərifləyirəm ki, sizi məsələn 2 gün öncə söylədim ki, gələn kimi xəbər 2-3 gün öncə gələn kimi xəbər verin, çağırım. Yəni belə bir özünüzü nazar falan qoymadınız da ki, qoy öz bilsin, özü falan. Dediniz ki, gəlmişəm, tez müddətdə qayıdacağam falan. Yəni bu da bir daha sübutdur ki, siz nə qədər sizi sevənlərlə təməsdə olmağa önəm verən bir insansınız. Bu çox önəmli bir şeydir. Bir də sizin Almaniyada səhv etmirəmsə, gördüm, yəni belə şeylər var idi. Yenə nəsə tədris falan var idi mi, getmişdiniz? Tədris falan həmişə var Zümrüd xanım, amma çatdıra biləcəyim qədər mütəmadi olaraq gedirəm və müəyyən treyninglərdə, müəyyən kurslarda iştirak edirəm. Bilirsiniz ki, keçən il bir aylıq getdim, yaşadım orada, qaldım belə və s. Çox güclü bir proqram idi. Çünki mən özüm istəyirəm artıq rejissura tərəfə biraz meyilli, ola bilsin özüm də nələrsə çəkim yaxın gələcəkdə. İnşallah. Qabaqcadan deməyim. Deməyin, amma həm də indi bilirsiniz ki, artıq belə bir şey də var. Elə xaricdə də var ki, məsələn, bir vaxtlar müğənni olan insana artıq müğənni deməyə də özü də icazə vermir, rejissor kimi özü prodüser, rejissor, bəli, müxtəlif. Təqdim edir. Məsələn, çox gözəl də işləri var. Məsələn, belə örnəklər. Bilirsinizlərdən o ifadə özünü doğruldur ki, istedadlı insan hər şeydə istedadlıdır. Doğrudan da bu qənaətə gəlib çıxmaq olur ki, doğrudan əgər... Məsələn, özünüz baş rol oynasanız, özünüz və yaxud da ki, bir rol oynasanız, özünüz də filmi çəksəz, nə yaxşı olar? Çünki bəlkə də sizdən çox yaxşı heç kim bilmir ki, siz nəyi daha yaxşı oynayarsınız. Bax, bu baxımdan da avantajı var. Bəli, o cəhətləri var, amma mənfi cəhəti də çox yorğunluq, çox çətindir. Yəni, özü, çünki rejissor daim baxmalıdır kadra, kim nə oynayır, neynir onları görməlidir. Amma həm aktor olub, həm də çəkilmək çox yorucu, çox çətin bir işdir. Həqiqətən, ikisi birində. Amma çətin olmayan şeydə də uğur və nə deyim, uğura yol əziyyətdən keçir. Əziyyətdən keçir. Nə yaxşı ki da. Ruslan, bir də soruşmaq istəyirəm, çünki çox gözəl melodiyanız var idi. Sizin musiqi təhsiliniz də var. Onu da vurğulamaq istəyirəm dinləyicilərimiz bilməyənlər üçün. Belə görürəm ki, çoxu da dinləyirlər bizi. Nə düşünürsüz? Məsələn, yeni nəsə var mı? Musiqi məsələn təkcə melodiya ilə yox, həm də hansı bir diqqətinizi çəkən sözlər olsa musiqi bəstələyərsiniz mi? İstəyirəm ki, bax, bilirsiniz, yəqin ki, diqqətimi çəkən sözlər, maraqlı, o insanı düşündürən, dərin mənalı bir şeylər rastıma çıxarsa, o zaman bəli, niyə də olmasın, bir mahnı bəstələmək olar. Amma hal-hazırda müəyyən melodiyalarım var ki, onların aranjman etdirməklə məşğulam. Keçən il bilirsiniz ki, bir musiqimi təqdim elədim tamaşaçılara. Yaz xatirələri idi. Çox gözəldir. Sizin verilişdə də getmişdi efirə. İnşallah növbəti instrumental melodiyanı hazırlayıram tamaşaçılara təqdim eləməyə. Adını deməyəcəm. Aranjman olunan kimi mütləq radio efirlərdə səslənəcək inşallah. Nəinki bizdə efirə getmişdi, həm də bir çox verilişlərimizdə fon kimi biz ondan da istifadə eləmişdik. Hətta ondan xəbərim yox idi. Çox gözəl, çox gözəl. Köməyimizə çatmışdı. İndi bilmirəm, dinləyicilərimiz mütləq deyirdik çox vaxt. Demədiyimiz vaxtlarda olub yəqin ki, fon kimi istifadə eləyəndə. Heyb etməz. Yəni, mahnını da məmnuniyyətlə gözləyirik. Lirik mahnıdır. Heç olmasa belə bir ipucu verin. Çünki yaz xatirələri çox lirik. Belə, romantik, soplu bir melodiya. Bəli, ümumiyyətlə, mənim musiqilərimin əksəriyyəti
demək olar ki 90% hamısı lirik, romantik. Bu ola bilsin mənim qəlbimdə olan o romantikadan, Hı-hı. olan o hisslərdən doğaraq əmələ gəlib. Bəli. Lirik, gözəl, romantika yaşamaq istəyən hər bir kəsə ithaf olunur. Belə İnşallah biz də bizə gələn kimi səsləndirəcəyik o mahnını əziz dostlar. Ruslan, hamımızın indi ümumiyyətlə may ayı girəndən gün sayırıq. Həm bilirsiniz ki, Avroviziya mahnı müsabiqəsi var. Hı-hı. Elnur bizi təmsil edir. Çox bəli, da gözəl bəli. Bir mahnı ilə təmsil edir. Bu yaxınlarda Bəyaz Şounun qonağı idi və Hı-hı. bir daha orada əyləşən qonaqlar, studiyanı dolduran o neçə yüz nəfər hamısı yenə də o səsin doğrudan da ahənginə düşmüşdü. Hər kəs də belə səmimiliyi söylədisə o uşaq ruhu səmimiliyi doğmağını alqışladılar xüsusilə Elnurun biz də əlbəttə ona uğurlar arzulayırıq bir də artıq vaxt o qədər belə deyim azalıb ki ölkəmizin ən əsas tədbiri bəli olimpiya oyunlarından söhbət gedir Avropa oyunlarından söhbət gedir nə düşünürsən burada olacaqsanmı ümumiyyətlə bax necə həyəcan var mı hamı həyəcanlıdır bəyək Sənəb xanımla danışırıq və Şairə bir xanımdır müəyyən də yaşı var belə Danışdı onunla, belə bir az da həyəcanlandım, bir az da qürurlandım ki, məsələn, demək, hər sahədə olan insan bu işlə qürurlanır, fəxirlənir, belə deyim. O qədər o məşəlin yanması, o kövrəklik, o qürur, fəxarət hissi hamısını bir arada yaşayırıq. Nə deyirsiniz? Bəli, həqiqətən də qürur verici bir tədbirdir. Bunu ola bilsin ölkə içində yaşayanlar o qədər də duymasa və yaxud da duysa da onun 5 qat artığını mən ölkədən xaricdə duyuram. Bəli. Hər dəfə o Gürcü millətinin nümayəndələrinə izah edirəm ki, bizdə belə bir tədbir olacaq. Hərçənd mən ulduz səfiri deyiləm bu tədbirin, amma mütəmadi olaraq danışıram, deyirəm, çox böyük bir tədbir gözlənilir və Mən özüm də həmin oyunlar ərəfəsində vətəndə olacağam və bu oyunları öz xalqım ilə birlikdə izləyəcəm və bütün dünyaya çatdıracaq ki, biz həqiqətən də inkişaf etmiş sivil bir ölkəyik və bu cür iri masştablı tədbirləri həyata keçirtmək qüdrətinə malikik. Və özü də təsəvvür eləyin ki, bu oyunlar ilk dəfədir, yəni Bəli, təşəbbüs keçirilir. Olunub və ilk mərşəl də Bakıdan başladı. Bunun özü böyük fəxirdir. Təsəvvür eləyin, illər keçsə də, 10 illiklər keçsə də bu tədbirlər bütün dünya üzrə davam eləyəcək. Amma ilk mərşəl Azərbaycanda yanıb. Bunun özü bir ömür boyu bizim xalq üçün qürur mənbəyidir. Vallahi doğru söyləyirsən Ruslan. Hamımız o həyəcanın bir parçasıyıq. Söyləyirsinizsə, ulduz səfir deyirsiniz. Mən də deyiləm, amma özümü ulduz səfir hesab edirəm. İnanın ki, hər efirdə, hər və yaxud da ki, biraz öncə də dedim, başqa vaxt ola bilərdi ki, xəbərləri qaçırdardım, baxmazdım. Amma indi hər gün o kanal, bu kanal bir-birini çevirirəm, görüm nə var, indi hansı şəhərimizə gəldi, necə oldu. O qədər belə xoşbəxtlik hissi duyuruq ki, məsələn, 46 ölkədən ölkəmizə 6000 idmançı gələcək. Hələ turistlərdən söhbət getmir. 6000 nəfər 46 ölkədən bu ölkəni tanıyan və Azərbaycanı tanıyan önəmli insan olacaq dünyada. Nə qədər böyük fəxirdir, nə qədər çox, böyük çox qürurdur. Və özü də məni sevindirən bir halda odur ki, həm Facebookdan izləyirəm, həm də dostlarımla telefon ünsiyyətindəyəm. Demək olar ki, Respublikanın bütün əhalisi bu işə ya könüllü kimi qoşulub, ya da həmin o baş ofisdə işləyir, müəyyən təşkilatı tədbirlərdə, hamısında yəni xalq özü aktiv iştirak edir. Yəni millətimizin özündə bir yəni maraq var, yəni bu süni maraq deyil. Yəni ən azı insanlar özləri gedirlər, könüllü yazılırlar və işləmək istəyirlər və öz tövhələrini vermək istəyirlər bu ilk dünya üzrə olan belə bir tədbirdə. Çox sevindirir. Həttən artıq çox. İnan ki, belə bir şey hadisə danışmaq istəyirəm sizə. Biz doğrudan da böyüklərimizdən bilirik ki, o elə bir millətin nümayəndəsiyik ki, nümunəsiyik ki, hər birimiz. Məsələn, evinizə qonaq gələndə nə edirsiniz? Ən gözəl yeməkləri, ən gözəl içkiləri, ən gözəl nə varsa şokoladları
onların süfrənin, bəli, onlara düzürsünüz. Hətta məsələn, kimsə sizin evinizə gəlib, ən önəmli nəsə gətirib, xaricdən gətirib, birinci qonağa, biz bəlkə də başqa yerdə belə bir şey yoxdur. Bizim bir qonşumuz var, Öksüyən nənə, 70 neçə yaşı var. Deyir ki, ay bala, bu bloku falan da, binanın blokundan söhbət gedir. Mütləq tərtəmiz saxlayın, deyirlər, qonaqlar gələcək. Buradan salamlayırıq falan. Vallahi o qədər belə duyğulandım. Deyirəm ki, doğrudan da bu ənənələr o da məsuliyyətini hətta hiss eləyir. O da məsuliyyəti hiss eləyir, amma bəzən də başqa fikirlər də duyuruq, təəssüflənirik. Biz əl-ələ verməliyik, çünki bu balaca bir iş deyil və bu işdə hamımız şərt deyil ki, bir lavasiya iştirakçı olaq. Biz özümüz də iştirakçıyıq. Dolayısıyla yolla öz tövbəmizi verə bilirik. Avtomobil idarə edərkən daha diqqətli sürməliyik, daha Təbii. Çox məsələn, ictimai nəqliyyatdan istifadə edəndə daha ehtiyatlı davranmalıyıq ki, bilirsiniz də, indi belə özümüz də bəzən çıxırıq şəhərə, bəzi elə şeylər görürük ki, bizi özümüzü təəssüfləndirir. Heç olmasa həmin dövrdə, əslində heç vaxt olmasa daha yaxşı olar, heç olmasa həmin dövrdə olmasın inşallah. Ümid edirəm ki, olmayacaq, inanıram hətta buna. Formanızı necə qoruyursunuz? İdmandan danışmışkən, biraz da o yöndən söhbət edəyək. Zümrüt xanım, deməli, idmanla məşğul oluram, amma bu son bir neçə ay ərzində... Tamaşaçılar hamısı şəkillərdən deyir kökəlmisiz, kökəlmisiz, amma biraz şok açıqlayacağım. Bir 10 kilogram kökəlmişəm. Amma yenidən 3-4 kilo arıqlatdım özümü, təzədən başladım idmana. İndi çünki yay sezonu gəlir, qabaqda çimərlik var. Mən də biraz kompleksliyəm belə şeylərə. Mən həmişə ideal görünməliyəm, istər çimərlikdə, istər ofisdə belə. Ona görə yenidən aktiv başlamışam idmanla məşğul olmağa. Əziz dinləyicilər, görüm, soruşacağım necə arıqlayıb, sonra növbəti verişimizdə diyeti sizlə bölüşərəm. Görüm necə baş verib bu. Onu saxlayaq, gələn verilmişəm. Görüşmək üçün bir səbəb olsun. Mən efirdən sonra soruşacağım bizlə. Ümumiyyətlə, hobbiləriniz arasında nələr var? Məsələn, boş vaxt tapanda ilk nə ilə məşğul olmaq istəyirsiniz? Ay, Zümrüt. Axır vaxtlar hobbiyə və s. heç bir vaxtım yoxdur. Çatdıra bilmirəm həqiqətən. Çünki özüm həm rejissorluq öyrənirəm, təhsil alıram axşamlar, gündüzdəki Gürcüstanda məşğul olduğum işləri aparıram, davam etdirirəm. Ona görə hobbilərim hal-hazırda demək olar ki, yoxdur. Amma ümumiyyətlə bir insan olaraq bir dövrlər var idi ki, marka yığırdım. Xatırlayıram. Niyə gülürüz lan? Çünki Gürcüstanda mənə sucuq gətirib. Mən də baxa-baxa qalmışam, yiyə bilmirəm. Eyb yox, birazdan... Hələ o sucuqların siz tarixçəsini deməmişəm mən sizə. Aha, necə almışsınız? Deməli, sucuq türk dilindədir, hə? Yəni, gürcülər ona başqa ad deyirlər. Hələ də adını dəqiq bilmirəm. Ya indi gürcü dilini bilənlər eşitsələr daha dəqiq bilir. Ya çıxaradır, ya çıxaradır, belə bir adı var. Bilmirdim onu, açıq. Deməli, düşmüşəm küçələrə, bilirəm ki, siz xoşlayansınız bu sucuqu. Düşmüşəm, soruşuram gürcülərdən, adını izah eləyirəm ki, içində belə qoz olur, üstündən meyvən şirəsi axıdılır, formasını təsəvvürüm əllə göstərəm, pantomima teatrı əməlli başdı, izah eləyirəm, adını da indi səhvsiz, bilirəm ki, səhv deyirəm, amma biri qarşıma çıxıb, axır bir hərif səhvini düzəldib, o düzü qoyacaq yerinə. Ona gün bir bəlkə 10 nəfər insandan soruşdum, axırda bir xanım çıxdı ki, hə, mən bilirəm siz nə edirsiniz və yerini göstərdi, aradan almaq lazımdır. Sağ olun. Belə bir zülümlə, keşməkeşli, əzablı yollardan... Çox sağ olun, əslində necə bilir, həmkarımız var bir dənə də. Bizim Fərəh xanım da çox sevir sucuq, birini də ona verəcəm, bilin ki. Belə otaqda söz düşmüşdü, bir də sizin şəkillərinizi gördüm Gürcüstanda və eləcə yazdım ki, nə olar, mən oradan gələndə iki dənə birini mənə, birini də Fərəhə sağ olsun, biraz da bol əlli olub Ruslan. Biraz da çox gətirib, çox sağ olun. Nuş olsun, halal xoşunuz olsun. Çox sağ olun, minnətdaram. İnşallah bu keşməkeşini halal eləyin. Halal olsun. Çox sağ olun Ruslan. Nə yaxşı ki gəldiniz və istəyirəm ki son nə işləriniz var onları da deyin, yekunlaşdıraq yavaş-yavaş. Son işləri, mən ümumiyyətlə işləri qabaqcadan açıqlamağa xoşlamıram. Açıqlamışsınız, biz də izləyirik sonra. Niyə görə deyirəm? Çünki qabaqcadan açıqlayırsan, sonra nəsə bir ortalığa çıxmır. İnsanlarda elə təəssürat yaranır ki, sən belə loğalıqdan, özü yekəxana aparmaqdan mı nəsə dedin, amma ortalıqda bir şey yoxdur. Ona görə, amma... Ya da ona inanmaq istəyirlər. Aha, o da ola bilər.
Hər halda hamı bizi sevmir də, sevməyənlər də olur. Çoxu sevir, eybi yox. Sevməyənlərin də canı sağ olsun. Canları sağ olsun. Bəli. Qabaqda dediyim kimi, ilin axırına kimi bir ideyamız var. Görək onu necə reallaşdıracaq. Reallaşdıra bilsək, keyfiyyətli bir serial ortalığa çıxmalıdır. Və yaxınlarda isə dediyim kimi, gözəl bir musiqilərimdən aranjman etdirib İnşallah. Tamışaçılara təqdim eləyəcəm. Hələlik bu qədər. Artıq heç nə demək istəmirəm. Amma bir şey də sizə arzulayıram. Bugün bilirsiniz ki, həm Oscarın uzun longundan uzun siyahısında Azərbaycan filmi vardı. Bir çox ölkələrdə bir çox filmlərimiz də mükafatlandırıldı və doğrudan da çox yaxşı seriallarımızla bərabər filmlərimiz də var və mən serialdan çox açıq etiraf edeyim və bilirsiniz həmişə deyirəm bunu. Filmlərin tərəfdarıyam. Nə olsun ki, sizi çox sevirəm, amma bunu da açıq etiraf deməliyəm. Filmin tərəfdə, bədii filmlərin tərəfdarıyam. Düşünürəm ki, bu daha çox yaradıcı işi. Mən çox Həm Türkiyə rejissorları ilə ortaq işlər oldu ki, baş rollarını bizimkilər çəkildi. Həm Türkiyədə yaşayan Azərbaycanlıların baş rolda oynadığı ən böyük Çanaqqala haqqında çəkilən ən böyük filmin baş rolunu bizim aktrisamız oynadı. Türkiyədə yaşasa da. Bəli, bəli, yeri gəlmişkən özür istəyirəm, sözünüzü Buyurun. Kəsirəm. Əli və Nino layihəsinə məni dəvət eləmişdilər, amma mən müəyyən işlərlə əlaqədar çatdıra bilmədim, gələ bilmədim və ona görə o layihədə yoxam. Çox təəssüf. Çox təəssüf ki, amma inşallah hələ ki həyatımız, ömrümüz, yaradıcılığımız öndədir. Daha yaxşı, daha maraqlı layihələrdə. Sırf o film çəkilir, nələr olacaq, necə? O qədər böyük gözləyirəm ki, böyük şeylər gözləyirəm bəli, ki, o bəli, filmdən. Bəli, bəli. Mən getdim içəri şəhərə baxdım o film çəkiləndən sonra. Onun özü bir, belə deyim, xatirə idi. Doğrudan bəli, da möhtəşəm bir şey idi. Dekorlar yaratmışdılar, bəli. Mən özüm də izləyirdim. Çox maraqlı yaradıblar. Çox möhtəşəm, inşallah ki, gözlədiyimizdən də üstün bir şəkildə bizə dönəcək, baxacaq, sevəcək. Amma filmlər istəyirəm olsun, filmlərdə çəkilin istəyirəm, bu mənim siz olan arzumdur, çox sağ olun gəldiyiniz üçün. Təşəkkür edirəm Zümrüd xanım, filmlər barəsində də maraqlı ssenariyə belə bir təkliflər olanda bu şansı qaçırmayacağım, ən azından məni sevən tamaşaçılara görə mütləq. Təşəkkür edirəm ki, məni dəvət elədiniz verilişinizə, inanın ki, bu bir saat heç bilmirəm necə gəldi, necə keçdi, mənə elə gəlir ki, sizin veriliş 3 saatlıqdır da, məncə hər saatda bir qonaq, gərək mən elə əvvəldən gətirim 3 qonağı əvəz eləyim və 3 saat bir danışaq doyunca deyək gülək şən insanlarımıza da o pozitivliyi ötürək ki, onların da axşamları çox belə gözəl, pozitiv keçsin. İnşallah ki, günlərinin bundan sonraki saatları da onların xeyrinə işləsin və sabah növbəti iş həftəsi başlayır. Bunun üçün bu saatları da yaxşı dəyərləndirsinlər, müsbət enerji alsınlar, amma nə deyirlər, dünyanı dəyişdirmək istəyirsənsə, birinci özündən başlamalısan. Bəli. Ətrafınıza gözəl hisslərlə, gözəl gözlərlə baxın. Heç kimin həyatında mənfi şeylər axtarmayın. Heç kimin işinə qarışmayın. Hamının xoş günlərini gözləyin. O vaxt inan ki, rahat yaşamaq. Valla Rustam, bilirsiniz ki, bircə dəfə sizinlə görüşmüşük bir verilişdə. Nəinki sizin, bircə dəfə gördüm, heç görmədiyim aktyorlar var ki, bir də məsələn adını eşitmişəm, uğurunu görəndə o qədər sevinirik ki, məsələn, öz adımdan danışıram. Düşünürüm ki, onda həyat daha rahat olur, daha rəvan olur, daha insanın həyatında müsbət enerji olur və insan daha gec qocalır. Belə yaşamaq lazımdır ki, ətrafına da müsbət enerji ötürə biləsin. Bəli, əslində insanın o bədbinliyi, optimistliyi onun sırf öz xarakter məsələsidir. Yəni, çalışıb özünü dəyişmək, o içərdəki problemləri həll eləmək və elə bil ki, eyni əşyalara, eyni şeylərə fərqli bucaq altında fərqli nöqtələrdən baxmağı bacarmaq lazımdır. Onda hər şey yaxşı olacaq. İnşallah, əziz dostlar, əziz dinləyicilər, Ruslan Sabirli ilə sizinlə sağollaşırıq. İnşallah həftənin 3-cü günü yeni gündə görüşmək ümidi ilə saat 8-ə saatlarınızı qurursunuz, saat 8-dən etibarən burada olacaq. Mən sizinlə sağollaşıram, Elnur çox gözəl sən söyləyəcək, bütün dinləyicilərimiz üçün səslənəcək bu. Mən isə sağollaşıram sizinlə, Allah amanında olun, inşallah yenidən görüşərik. Sağ olun. Allı gül bəzənib gözlərinə Sürmə çəkib yandırırsan Sağına, soluna, nazla baxa-baxa Görəni yerində dondurur
olsam al gül bezenim gözlerine sürme çekip ah yandırırsan sabına sonuna nazla baka baka töreni yerinde dondurursan sen bizim küçeden geçtiğin o an yüreğim çırpınır dayanır zaman nazlı yerişine baktıca doymuram eşke düşmüşem neye sen yaman çok güzelsen çıkma yüze nezer değer yürüm o kaş göze bir bakışınla etmişsen İran dodan kayman verince çok güzelsen çıkma yüze nezer değer yürüm o kaş göze bir bakışınla etmişsen İran dodan kayman verince İşte bu ne gömze sevdiğim gülüşünle öldürürsen sağına soluna nazla baka baka gören yerinde dondurursan sen bizim köçeden geçtiğin o an yüreğim çırpınır dayanır zaman nazlı yerişine baktıkça doymuram eşke düşmüşem değersen zaman çok güzelsen çıkma yüze nezer değer gülüm o kaş göze bir bakışınla etmişsen İran dodan kayman verince çok güzelsen çıkma yüze nezer değer gülüm o kaş göze bir bakışınla etmişsen İran dodan kayman verince sen yama çok güzelsen çıkma yüze nezer değer gülüm o kaş göze bir bakışınla etmişsen İran dodan kaymak verince çok güzelsen çıkma yüze nezer değer gülüm o kaş göze bir bakışınla etmişsen İran dodan sadık yoldaş sana yakın sırdaş her gündüz hem gece 90 FM sizinle sizinle bilirsiniz mi? Neyi? Axı necə ola bilər? Doğrudan? Bəli, bəli. Bu ağlasığmazdır, amma həqiqətdir. Axtardığın hər şeyi bizim dalğada tap. Her şeyi bilmek senin de hakkındır. Bilirsiniz mi? Qadınlar gün ərzində 20 min söz danışarkən, kişilər isə günü 7 min kəlmə ilə başa vururlar. Qadınlar maksimum 47 saat 15 dəqiqə müddətində sir saxlaya bilər. İngiltərədə bir qadının təxminən 19 cüt ayaqqabısı var. Bunlardan sadəcə 7 cütünü istifadə edirlər. Qadınlar ömürlərinin bir ilini nə geyinəcəklərini düşünməklə keçirir. İngiltərədə bir qadın həyatı boyu 111 ədəd çantaya sahib olur.
bilirsiniz mi? Neyi? Axı necə ola bilər? Doğrudan? Bəli, bəli. Bu ağlasığmazdır, amma həqiqətdir. Axtardığın hər şeyi bizim dalğada tap. Hər şeyi bilmək sənin də haqqındır. Bilirsiniz mi? Azərbaycan və dünya idman arenalarından mötəbər yarışlar. Nəticələr və ən son məlumatlar İctimai Radionun Sport Time verilişində. Hər həftənin bazar günləri saat 21:00-da idman yeniliklərini bizdən eşidin.